Şairlə görüş söz ədəbi layihəsi çərçivəsində təşkil olunub. Gecədə yazıçılar, şairlər, incəsənət xadimləri, ziyalılar və şeir həvəskarlar iştirak edib. Söz ədəbi layihəsini başlandığımız gündən Ramiz bəyin yaradıcılıq axşamını keçirməyi çox arzulayırdı. Və çox şadam ki, sözün uğurlu yadda qalan hadisələrlə dolu bir ili bu ay, bu axşam elə məhz Ramiz bəy Rövşənlə tamamlanır. Ramiz bəy bizim dahi şairimizdir, böyük insandır. Gecədə Ramiz Rövşənin öz ifasında bir-birindən maraqlı şeirləri səsləndirilib. Mən axı nə çöləm, nə yol, nə küçə, mən axı hamının ola bilmərəm, mən sevənlərdən ötürüb ölüncə 23 yaşında qala bilmərəm. Səslənən şeirlər arasında şairin 70-ci illər yaradıcılıq dövrünə aid olan və bugünə qədər mətbuatda yer almayan şeirləri də ilk dəfə olaraq şeirsevərlərə təqdim edilib. Gecədə həmçinin Yuğ Dövlət Teatrının aktyorlarının ifasında da şairin bir neçə şeirləri təqdim edilib. Ölümdən qoçaq çıxmışam, dilimdə Allah çıxmışam, bu gecədən sağ çıxmışam, gündüzü durur muyum? Kamal Yaşar, Salih Ənnağıyev, Bakı.